26 nömrəli sualla testimizin ikinci hissəsinin izahına davam edirik. Deməli, verilmiş açılış hansı varianta uyğundur onu tapmağa çalışmalıyıq. Baxın, burada biz görürük ki, kəskin belə bir dənə meyilli hissəmiz var, elə deyil. Bu sanki verilmiş fiqurun gövdə hissəsidir. Bunlar da oturacağı ilə təpə nöqtələrdir. Mən diqqətlə baxmış olsam, burada görürəm ki, oturacaq dairə formasında deyil. Bir dənə dairə formasındadır. Hansılar oturacaq dairə formasında deyil? Baxın, yenə oturacaq dairə formasında deyil. Yenə ovaldır, təpə nöqtəsi də ovaldır. D-də də həm oturacaq, həm təpə nöqtəsi ovaldır. Heç biri doğru deyil. Bunları sildim. Daha sonra A variantı yanlışdır. Çünki bunun birini oturacaq dairədir, digər daha oval fiqurdur, elə deyil. Baxın, daha uzun soldur. Bir-birindən eyni ölçülü fiqurlar deyil. Oturacaqla təpə nöqtə eyni ola bilməz. A variantını sildik. Daha sonra əlimdə qalır B ilə C. Hər ikisi nisbətən doğru varianta bənzəyir, amma mən burada bir dənə meyilli hissə görürəm, elə deyil. Baxın, bu meyillik hiss etməliyəm açılışda da. Daha doğrusu fiqur yığarında da. Amma baxın, burada meyilliyim çox azdır B variantında, təpə nöqtəsində. Amma C variantına diqqətlə baxsaz, baxın, bu hissədə mənim sanki bu meyilliyim bunlara uyğun gələcək. Və bu oval hissəmdə hansı fiqurdur? Sanki bunun təpə nöqtəsidir. Oturacaq da necədir? Dairəvidir. Deməli, doğru cavabımız olur 26-da C variantı. 27-ci sualımız bir ardıcıllıq sualdır. Baxın, kiçik ədədlərdən sonda böyük bir ədəd alınıb. Deməli, burada böyük ehtimal bir vurma prosesi var və arasında kvadratdan, kubdan istifadə edərək bir ardıcıllıq yaratmağa çalışmış olacağıq. Deməli, necə bir vurma həyata keçirəcək? Baxın, uşaqlar, biraz mürəkkəb idi yenə. 0 vursaq 2-yə, o qədər də mürəkkəb deyil. Oxşar qəbul sualları olub daha öncə. 0-2-yə vursaq 0, üstü 3 gəlsə 3. 2-ni vursaq 3-ə 6, üstü 3 gəlsə 9. 9-u vursaq 3-ə 27, üstü 3 gəlsə 30. 9-u vursaq 30-a 270, üstü 3 gəlsə 273. İndi 30-u vuracaq 273-ə, üstü gələcək 3, o da 8193-ü vermiş olacaq. Deməli, ədədimiz hansıdır? 273 C variantıdır. Ədədləri bir-birinə vurur, üstü 3 gəlib növbəti hissə yazır. Vurur, bir-birinə 2 dəfə 3 6, üstü 3 gəlir, alır 9-u. Bu qayda davam etdirir. 28 nömrəli sual deyir, 8 rəqəmə hansı simvola uyğun gəlir? Onu tapmağa çalışmalıyıq. İndi diqqətlə baxsaq, 8-in solu da sağı da eynidir, yuxarısının aşağısı da eynidir. Gəlin elə bir fiqur tapaq ki, onun sol və sağı və yuxarısının aşağısı eyni olmuş olsun. Variantlar üzərinə gəlsə işimiz daha rahat olacaq. Məsələn, bu fiqura baxsaq. Burada olan fiqur deyil. Bu deyil, çünki bunların solu, aşağısı yoxdur. Daha sonra bu fiqur deyil, çünki yuxarısının aşağısı eyni deyil. Daha sonra bu fiqur deyil, yuxarısının aşağısı eyni deyil. Bu fiqur deyil, yuxarısı aşağısı eyni deyil. Bunlar deyil. Deməli, A variant doğru deyil. B-də bu fiquru görürəm. Bu fiqurdan biraz çox istifadə olunub. Biraz diqqətli baxmalıyıq sadəcə. Bu sualda xüsusi bir metodikası yoxdur. Sadəcə diqqətli olmalıyıq. Ən rahatı bu şəkildə variantlarla işləmək olacaq. Deməli, baxın, həmin bu fiqurdur. Diqqətlə baxsaq, bu 8 olsa, bunlar 4-lər, 6-lardır sanki. Bunlar da 4-lərdir. Deməli, həqiqətən fiqurumuz B variantıdır. 8 uyğun gəlir B variantına. Digər fiqurlara baxaq bir dəfə gözcü. Birdən digər variantlardan, məsələn, C variantına baxsaq, burada olan fiqur deyil, bu deyil. Heç bir doğru verilməyib. Daha sonra bu fiqur doğru deyil. Bu fiqurlar da doğru deyil. Deməli, bu C variantı həqiqətən yanlış imiş. Artıq digərlərini yoxlamaq ehtiyac yoxdur. B variantı həqiqətən doğrudur. O da hardadır? Diqqətlə bir daha göstərirəm. Baxın, bu hissəyə gəlib düşür. Mərkəzdəki fiqurun yuxarısı aşağısı, solu sağı eyni fiqurlardır. Solla sağ, yuxarı aşağı müvafiq olaraq eynidir. Bu 8-dirsə, bunlar 6-dır. Bunlar da 4-dür. Cavabımız olur hansı? B variantı. 29 nömrəli suala baxırıq. Yazıb ki, aşağıdakı şəklin tarazlıqda olması üçün iki tərəfdən də hansı ədədləri çıxarmaq lazımdır? İki tərəfdən də ədəd çıxartmağa çalışmalıyıq ki, tərəzimiz tarazlığa gəlsin. Cavab variantlarıyla işləmiş olsaq, biraz daha sürətli olacaq. Diqqətlə baxaq. Hansı iki ədədi çıxarsaq, hər iki tərəfdən eyni kütlə alacaq. Gəlin ona görə birinci cəmlərimizə baxaq. 15, aşağıdan cəmləyirəm. 17, 18, 35, 25 burada. 60, 83, 93, 98. Bu 98-dir bütövlükdə. Sağ tərəfə baxıram. 38, 18, 56, 76, 98, 5 də burada. Amma sol tərəf ağır oldu. Görək doğru hesablamadıqmı ki burada. 17, 18, 35, 25 bu 60, 83, 98. Xeyr, buranı doğru hesaplamışdıq. Bura ağırdı. 98-dən daha yüngül olmalıdır. Çünki sol tərəf aşağı əyilib. 17, 20, 37, 47, 55, 85, 8 də burada 93, 93'dür bəli.
Deməli 98 93-dən ağırdır. Burada bir problem yoxdur. Sadəcə hər iki tərəfdən müəyyən bir kütlə çıxartmalıyıq ki, tərəzimiz tarazlığa gəlsin. Sol tərəfdən nisbətən böyük bir ədəd çıxacaq. Sağ tərəfdən isə nisbətən kiçik bir ədəd çıxacaq ki, tərəzi tarazlığa gəlsin. Çünki sol tərəf daha ağırdır. Ona görə 15 ilə 20 olmaz. 25 12 olmuş olsa 98-dən gəlin birbaşa bunu riyazi formada yazaq. 98-dən x çıxırıq sanki 93-dən də y çıxırıq. Və tərəzimiz tarazlığa gəlmiş olur. Yəni buradan baxan kimi görünür əslində ki, C variantı doğrudur. Nəyə görə? Mən soldan 10-u silsəm, 98-dən 10 çıxsam 88 bərabərdir. Sağdan da 5-i silsəm, 93-dən 5 çıxsam neçə alınacaq? 88 alınacaq. Deməli, həqiqətən C variantı doğru cavab variantıdır. Sol tərəfdən 10-u, sağ tərəfdən də 5-i silsəm, tərəzim tarazlığa gəlmiş olur. Növbəti 30 nömrəli suala baxırıq. Şəkil cədvəlləri ilə bağlı bir sual tipidir. İndi diqqətlə baxaq. Şaquli bir xəttim var. Burada diagonal xəttim var, üfüqi xəttimiz var. İndi baxın, diagonal bu verilib, bu verilib. Baxın. Burada artıq mən baxıram ki, bu şəkildə getsək, xətlər üzərində getsək, doğru cavab variantını tapa bilməyəcəyik. Çünki yuxarıda 2 dənə diagonalımız yoxdur. Amma xətlərin özlərini saysaq uşaqlar. Baxın, 5 dənə tərəf burada, 3 tərəf burada, 1 tərəf də burada. Neçə olur? Bu 9 olur. 5 bu 4 bu da 9'dur. 3 dəfə 3 3 dəfə 3'ü vursaq 9 alınacaq. 9 dənə xətt burada var. Onsuz da mən mərkəzdəki bu xətləri saymıram. Çünki hamısında bir dənə var deyə ehtiyac yoxdur. İndi 4 bir də bu 5 bu. 4 də bu 9 budur. Görə digərlərdə 9 alınacaqmı? 4 4 8 bir də bu 9. 9 dənə xətt burada. Deməli burada da 9 dənə xətt olmalıdır. 5 3 8 plus 1 9. A variantı hələ ki doğru görsənir. Amma digərlərinə də baxaq. 4 bu 3 7 doğru deyil. 4 4 1. Bu da 9'dur. Hər iki saxlayaq variantlarımızı. Daha sonra 3 dəfə 3 9. Burada 9'dur saxlamalıyıq. Bu da 9'dur. Deməli B variantını silirəm. Digər variantlar arasında indi fiqurların hərəkətinə görə, fiqurların yerləşməsinə görə bir dənə doğru cavab tapmağa çalışacağıq. Diqqətlə baxmış olsaq bir də hansı qayda qanunu görürük? Baxın diqqətlə. 5 bucaqlı, 3 bucaqlı bir xətt, 5 bucaqlı, 4 bucaqlı, sonra da 3 bucaqlarım var. Deməli 5 bucaqlı, 4 bucaqlı, sanki baxın burada ortada olan fiquru tapdım. Daha doğrusu 3 bucaqdır. 5 bucaq deyirəm. Bu 4'dür, bu 3'dür. Deməli baxın mən kvadratı gördüm. 3 bucağı bir dənəsini gördüm. Bu getdi. Sonra kvadratlara baxıram. 2 dənə burada kvadrat var. Bir dənə xəttimiz var. Bizdə əski olan nədir? Əslində 5 bucaqlı fiqurda əskikdir. Eyni zamanda 3 bucaqlar da əskikdir. Kvadrat isə artıqdır. Bununla irəli getməyimiz elə də real deyil. Amma xətlərin solları ilə sağları arasındakı fərqə baxsaq, məsələn burada 4 dənə sanki xətt var, bu xəttin sağında. Burada 5 dənədir. 5 4. Burada 5 dənədir, burada 4 dənədir. Yenə 5 4. Arada bir fərq var. Burada 6'dır, burada 3'dür. 3 fərq var. Burada baxsaq, baxın 5 dənə xətt var. Burada isə 4 dənə xətt var. 3 bu, bir dənə də bu. 5 4. Baxın burada da yenə 5 dənə burdadır. 4 dənə burdadır. 5 4. 5 4'lər, 5 4'lər baxın bunlara uyğun gələcək. Burada isə 3 dənə fərq olmalıdır. Yuxarıda 6 olmalıdır, aşağıda 3 olmalıdır. Hansı ki buna uyğun gələn. O da bizdə harda verilib? Baxın burada 6'dır, burada 3'dür. D variantı uyğun olaraq verilib. Məsələn burada 5'dir, burada 4'dür. Onsuz da 5 4 olan bizdə var idi. Burada məsələn 4, burada 5'dir. 5 4 olan var, burada da 5 4'dür. Bu variantları ona görə siləcəyik. Doğru cavabımız olacaq D variantı. Baxın yenidən deyəcəm qayda qanunu. Daha aydın olsun deyə bir çətin bir sual idi. Diqqətlə baxsaq. 5 tərəf burada, 4 tərəf burada. Cəmi neçədə 9'dur. 5 plus 4 9. 5 burada, 4 burada. Yenə 5 plus 4 9'dur. 6 burada, 3 burada. Yenə 9'dur. Baxın 5 burada. 4 dənə xətt burada. 5 4. 5 xətt buradadır. 4 xətt buradadır. 5 4 5 4. Baxın sanki bu 5 4'lər bunlara uyğun gələcək. Məndə nə yoxdur? 6 ilə 3 yoxdur. 6 ilə 3 olanda yeganə hardadır? D variantındadır. Deməli doğru cavabımız olur D variantı. 31 nömrəli suala baxırıq. Deməli 1541 alınıb bu 3 sənədə fiqurdan. Baxın bu fiqur nəyə bərabərdir? Mənim bu xəttim 5'i ifadə eləyəcək. Mənim bu aşağıdakı xəttim isə 3'ü ifadə eləsə əgər, başqa belə bir qayda qanunumuz varmı? Buna 5 deyək, buna hələ ki 3 deyək. Daha sonra baxın mənim bu fiqurum 4'dür. Mənim bu fiqurum da harda var? Baxın burada var. Bu da 1'dir. Deməli bu nə alınır burada? 5 3 15 alınır. Sanki bu 15'i yaradıram. 4 olduğu kimi qalır, 1 olduğu kimi qalır. Aha. Baxın eyni qaydada bu 1 idi. Buradan görmək olurdu. Baxın bu hasil yaratmalıyam burada. 8'dən 2'nin hasili 16'dır. Baxın 1 sonra 16. Baxın bu bizdə buradadır 3'dür.
Bu da sağı 4'dür. 3 dəfə 4 də 12. 12-ni də yaratdıq. İndi eyni qaydada baxaq. 2 dənə fiqur birləşibsə onları biz bir-birinə vuracağıq. Mənim bu şaquli xəttim budur 8-dir. Baxın bu yarım dairə, yarım qövsüm hissəsi 3-dür. 8 dəfə 3 24. Buraya yazdım 2 və 4-dür. Mənim bu düz xəttim burada 2-dir. Sağa doğru qalxan xəttim də 4-dür. 2 dəfə 4 də 8-i verəcək. Bu fiqur verəcək 8-i. Buraya yazıram 8. Sonra bir dənə bu xəttim qalıb. Baxın bu xəttin də qiyməti olduğu kimi 5-dir. Burada yazıram 5-i. 2485 alınır. O da Y variantında var deyə doğru cavabımız olur. Y variantı. Növbəti keçirik biz bir sonraki 32 nömrəli suala. Şəkil arıcığı ilə bağlı bir sual tipidir. Deməli baxın bu fiqurumuz buradan bir addım keçdi sağa. Sonra bir addım düşdü aşağı. İndi bir addım keçməlidir sola. C variantı yanlışdır. Burada olmalıydı fiqurumuz. D yanlışdır. Burada olmalıydı. Y yanlışdır. Burada olmalıydı. Qaldı A ilə B. Digər fiqurlara baxıram. Bu fiqur buradaydı. Bir addım aşağı düşdü, gəldi bura. Bir addım sola, gəldi bura. Amma necə hərəkət etdi? Baxın, bunun yarım kiçik dairəsi baxır sağa, burada baxır aşağı. Deməli, sağa baxan oxum növbətdə aşağı baxıbsa, sanki 3-dən 6-ya gəlibsə, saat əqrəbi istiqamətində 90 dərəcə hərəkət edib. 6-dan da hara gəlməlidir? 9-a. Baxın, həqiqətən gəlib 9-a. Bəs 9-dan hara getməlidir? 12-yə getməlidir. Yəni, baxın, bu kiçik dairəm harada olmalıdır? Təpə nöqtəsi yuxarıda olmalıdır. Baxın, bu vəziyyətdə olmalıdır. Cavab olur B variantı. A variantında olduğu kimi qalıb fiqur. Doğru cavab oldu B. Keçirik 33-ə. Yazıb ki, 1-dən 8-ə qədər olan rəqəmləri dairələrin içinə hərəsini sadəcə bir dəfə olmaqla yerləşdirin və sual şərəsinin yerinə uyğun gələn ədədi tapın. Deməli, baxın, cəmlər formasını yazsaq böyük ehtimal daha uyğun olacaq. Baxın, mən buraya 7 yazmışam, son nəticədə 14 almışam. Bu 2 dənə dairənin cəmi deməli neçəyə bərabərdir? 7-yə bərabər olmalıdır. 3-dən 9-a gəlmişəm. Bu 2 dairənin cəmi 6 olmalıdır ki, üst-üst gəlim, mən 9-u tapım. Daha sonra, baxın, bu 3 dairənin cəmi 14 olmalıdır. Ədədlərim də 1-dən 8-ə qədərdir. Bir kənarda yazıram. 1, 2, 3, 4, 5, 6, 7 və 8. Bunları yazdıq. 7-ni istifadə etmişik. 7 lazım deyil. 3-ü istifadə etmişik. 4-ü istifadə etmişik. 1, 2, 5, 6 və 8-i istifadə etməliyik. İndi, baxaq görək hardan irəli gedə bilərik. Mən məsələn bura 8 yaza bilmərəm. 8 dəfə 3, 20. 8-in 3 gəlsəm 11 alınır. Bura yaza bilmərəm. Bunlarda 8 olmayacaq. 8-i bura yazsaq, 8 ilə 7-in cəmi elə 15 eləyir. 14-ü aşıram. Burada 8 olmayacaq. 8-in cəmi başqa harda ola bilər? Diqqətlə baxmış olsaq. 8-i biz hara yaza bilərik? Məsələn, bura yazsaq 8-i. 4 ilə 8-in cəmi 12. Üstə bura 2 gəlsəm 14. Doğrudur. Daha sonra 14 almalıyım. Burada şaquli vəziyyətdə. 2-si burada, 7-si burada. Neçə alınır uşaqlar? 9. Deməli, bu olmalıdır 5. Bu 5, bu üstüsə bu olacaq 1. Cəm 9 versin. 7, 1 cəmi 8. Bu olmalıdır 6, 2. Cəm 14'ü vermiş olsun. Həqiqətən hamısını yerləşdirdik. Sual şərəsində yerinə də yazılmalıdır. A variantı 1. Növbəti 34 nömrəli sualda yazıb ki, soldakı şəkildən hansı parçaları çıxartsaq, sağdakı şəkil alınır. İndi diqqətlə baxaq. Şəkil analizi ilə bağlıdır. Baxın, daha doğrusu müstəvi təsəvvür mövzusuna bağlıdır bu fiqurların parçalanması və ya birləşdirilməsi. Biz deməli bu hissəni harda görürük? Baxın, burada görürük. Deməli, mən 4-cü ilə 7-cini çıxartmayacağım. 6-cını daha doğrusu çıxartmayacağım. O halda 4, 6 olan cavabları silirəm. Burada 6 var. 6 yox, daha doğrusu 7. 7-ni hardasa görürəm. Baxın, burada gördüm. B-ni sildim. B getdi. Onsuz 4 heç yerdə yazılmayıb. 4-ə baxmıram. Daha sonra, baxın, mənim bu vəziyyətimi mən harda görürəm? Gəlin bu vəziyyəti tapmağa çalışaq. Baxın, diqqətlə baxsaq, mən o vəziyyəti burada görə bilirəm. Deməli, 5 də qalmalıdır əlimdə. O zaman 3-ü çıxartmalıyam ki, baxın, bu hissədə mənim bir figurum olmasın, bura boş olsun. Bir 3-ü çıxardacağım. Bir də ki, baxın, bu 3 bucağı buradan çıxardacağım. Bir də 6-ını çıxardacağım. Geridə qalan figurlara baxın, 3-ün 6-ını çıxartsam, qırmızı ilə indi göstərəcəm. Geridə qalan figuru mən çevirsəm müəyyən bir istiqamətdə, qırmızı ilə çəkdiyim figur hansı figura bərabərdir? Elə bu figura bərabərdir. Yəni biz bunu 180 dərəcə çevirmiş olsaq, bu figuru almış olacaq. Deməli, mən 6-cı figurla 3-cü figuru silmiş olacağım. O da harda var? 3 və 6 D variantında var. Deməli, doğru cavabımız oldu. Məhz D variantı. 35 nömrəli sual. 7-dən 11-ə üstə 4 gəlmişəm. 11-dən 20-yə üstə 6 gəlmişəm. 20-dən 45-ə üstə 25 gəlmişəm. Gəlin nəyəsə vuraq gedək. Məsələn, burada neçəyə vuraram? 1-ə vurub üstə 4 gəlsəm ödəyər. Amma burada 2-yə vursam nəsə çıxmalı olacam. Gəlin 2-yə vurub çıxmağa çalışaq. 2-yə vursam 14. 3 çıxsam
11. 2'yə vursam 22, 1 çıxsam. 2'yə vursam 40 üstə 5 gəlsəm ödəməyəcək. Deməli aradakı fərqlə getməyimiz daha məqsədə uyğundur. Aradakı fərqlə getsək 4 idi. Burada neçə idi? 9 idi. Doğru hesablayaq. 4 9 bayaq doğru hesablamadıq deyəsən. Orada ona görə alındı. 4 9 burada 25-dir. Elə bu kvadratlardır. 2'nin kvadratı, 3'ün kvadratı, 2'nin, 3'ün, 5'in. Daha sonra 45'dən 94'ə. Nə qədər artıb uşaqları burada? Deməli 9 49 artıb. 49 nədir? 7'nin kvadratıdır. 2'nin, 3'ün, 5'in, 7'nin. Daha sonra neçə gələcək? 2'dir, 3'dür, 5'dir, 7'dirsə növbəti gələcək 9. 9'un kvadratı 81. 81 qədər artmalıdır. Davamlı yenə baxarıq. 94'də 81 artırsaq 175 alınmış olacaq. Cavabımız olacaq B variantı. Deməli ardıcığımız necə idi? 2'dir, 3'dür, 5'dir, 7'dir, sonra 9 gələcək. Bu şəkildə davam edəcək. 9'dan sonra necə gəlməlidir? 11 gəlməlidir indi. 11 şəklində baxsaq əslində 2'dən başlamağı doğru deyildi. 1'dən başlasa daha doğru bir ardıcılıq görünərdi. 2 artma şəklini düşünsəydik. İndi davam etdirək görək 11'in kvadratı qədər artırmı? 175'in üstə 11'in kvadratı 121'i gəlsək, baxırıq ki burada 296 alınacaq, amma bizdə 384'dür. Deməli 11 deyil 13 olsa gəl, o zaman da ardıcılığın elə bir mənası qalmır. 175 ilə 169 bizə bəli 4 burada neçə alınacaq? 13 bir də 14 alınır. Bu da ödəməyəcək. 344 alınacaq ki, burada 384'dür növbəti. Deməli ardıcığa daha diqqətli baxmalıyıq. Burada bəli kvadratlar var, amma kvadratlar hansı şəkildə artacaq ona diqqət yetirməliyik. Biz sadə ədədlər şəklində ilə artırsaq daha rahat olacaq. 9 yox 11 şəklində artırsaq daha rahat olacaq. 4 2'nin kvadratıdır. Sadə ədədlər hansılardır? Ancaq 1'ə və özünə bölünürlər. 3'ün kvadratıdır. Yenə 1 və özünə bölünür. 5'in kvadratıdır. 1 və özünə bölünür. 7'nin kvadratıdır. 1'ə və özünə bölünür və 9'un kvadratı deyil. 9 çünki 3'ə də bölünür. 11 olmalıdır. 11'in kvadratı 121. İndi baxın mən nə edəcəm burada? 11'in kvadrat qədər artırsam 121 plus 94 yazmış olsaq 5 1 215 alınır. İndi davamla baxaq. 215 olsa cavabımız olacaq Y variantı. İndi 11'dən sonra 13 gəlməlidir. Yəni 169 qədər artmalıdır. 13'ün kvadratı 169 qədər. 215'in üstə də 169'u gəlsək həqiqətən 384'ü almış olacağıq. Deməli 2'nin, 3'ün, 5'in, 7'nin, 11'in və 13'ün kvadratı bu qayda sonra 17'nin kvadratı gəlmiş olacaq. Sadə ədədlərin kvadratları qədər artacaq. Cavabımız olur Y variantı. Biraz diqqətli olmalıydıq. Deməli 3 tərəf burada, 4 tərəf burada. Hasil 12, 4 4 16, 6 3 18. Burada indi baxaq bu 0'dır, bu 6'dır. 6'ın 0 vuranda 6. 10 olaraq götürmürük burada. Çünki 16'ya vursaq 60 alınardı. 60 cavabı yoxdur. Deməli burada 0 olaraq qəbul edirik fiqurun tərəfini. 6 tərəf burada, 0 tərəf də buradaydı. 37 nömrəli sual şəkil cədvəllərlə bağlı bir sual tipidir. Fiqurların hərəkətinə baxacağıq. Deməli dairəm buradan baxın 1 addım 2 addım atdı gəldi bura. Yenə 1 addım 2 addım atdı gəldi bura. Yenə baxaq görək eyni qaydadadır. Bəli digər sətirdə də eyni qaydadadır. Baxın 1 addım 2 addım atdı gəldi bura. Qaradan ağ oldu. Ağdan da qaraya çevriləcək. 1 addım 2 addım atıb gələcək bura və qara rəngdə olacaq. A variantı B, C yanlışdır. Y yanlışdır. Doğru cavab olacaq D variantı. Digər fiqurlarda baxaq. Buradadır. 1 addım 2 addım gəldi bura. 1 addım 2 addım gəldi bura. 1 addım 2 addım baxın gəlməlidir bu hissəyə. 2 addım atıb gəlməlidir bu hissəyə. Həqiqətən doğrudur. Hər hansı bir problem yoxdur. Cavabımız olacaq. Məsələn D variantı. Daha sonra keçirik növbəti hissəyə. 38 nömrəli sual şifrə sualdır. Verilmiş hərflərin şifrəsini tapıb sualı cevablamağa çalışmış olacağıq. Sütun üstündə baxa bilərik. Daha sonra məsələn necə baxmaq olar? Bir-bir sətir-sətir də tapmaq olar. Məsələn bu sözün şifrəsi buradadır, elə deyil. Mən baxıram ki 2 dənə S var, 2 dənə 4 var. Deməli S-in şifrəsi nə olacaq? 4 olacaq. Burada 2 dənə A hərfi var, 2 dənə 6 var. A-nın şifrəsi olacaq 6. Baxıram. Burada hər hərfdən bir dənədir. İndi ortaq hərflərini işləyək. Birinci və ikinci sətrin ortaq hərfləri hansılardır uşaqlar? A hərfidir. A6-dır bilirəm. Deməli 4'ləri və 6'ları tapdım. Bu 7. 6'ları tapmışam. Üçüncü sətirlə, məsələn birinci sətrin, ikinci sətrin ortaqları S hərfidir. S 4 idi. Bunu bilirəm. A hərfi 6 idi. Bunu da bilirəm. Daha sonra məsələn birinci və üçüncü sətirdə ortaq hərflər hansıdır? B var. I hərfi var, elə deyil. Bunlar hansına uyğun gələcək? 3'ə və 1'ə. 3'ə və 1'ə uyğun gələcək. Deməli birinci sətirdə B ilə I hərfi var. Burada da B ilə I hərfi var ortaq. Şifrə hissəsində hər ikisində 3 və 1 var.
Hər ikisində 3 və 1 var. Bilmirəm amma hansı 3-dür, hansı 1-dir. Yerlər qarışdırıb çünki. Deməli burada qalan 7 uyğun gələcək el hərfinə. Tək qalıb çünki. El hərfi olur 7. Məndə 7 olmalıdır. Daha sonra növbəti 4-cü sətrə keçək. Biz bilirik ki, S-in şifrəsi neçədir bizdə? 4-dür, A-nın şifrəsi 6-dır. 4 ilə 6 getdi. İndi baxın. B hərfi burada da var, burada da var. Hər ikisində ortaq olan hansıdır? 1-dir. 1 burada da var, burada da var. Hər ikisində ortaqdır. B-nin şifrəsi 1-dir. Buna yazdıq 1-i. İndi B-nin şifrəsi 1-dirsə burada da 1-dir. Avtomatik I hərfinə nə qalır? 3 qalır. I-nin şifrəsi də 3-dür. Bura 3 yazıram. S-in şifrəsi bizdə 4 idi. A-nın şifrəsi 6 idi. Bir dənə qaldı M. I hərfinə 3 tapmışam. Burada M hərfi qalıb bir dənə. O da hansıdır? 3 ilə 1 də gedəndə 2 qalır. M də 2 olur. Deməli 23467 alınır. Burada isə ardıcılığı pozmuyor artıq cavab variantında. Doğru cavabımız olur A variantı. Deməli şifrələr, yerlər qarışdırılmış idi. Diqqətli olmalıydıq. Ortaq olan şifrələrlə və saya baxaraq işləməli idik. Bir az çətin bir şifrə sualı idi. 39 nömrəli sualımız şəkil cədvəlidir. Diqqətlə baxsaq, birinci və ikinci şəkildən sanki üçüncü şəkil alıb. Nə edib uşaqlar? Baxın, mən bu xətləri gətirib burada üstə çəkmiş olsam, görürəm ki, burada ikisi üstə düşüb və burada verməyib onu. Deməli, üstə düşənləri silir. Məsələn, bunu gətirib çəksəm, mən ikinci hissəyə, baxın, bu xəttim paralel köçürdü bura, digərini köçürdüm bura. O zaman, baxın, mən bu xəttim nə olacaq? Silinəcək buradan, üstə düşdüyü üçün. İndi mən bu xətti gətirib bura çəkirəm, bu buradadır. Və nəticədə bu qalır əlimdə. Deməli, baxın, bu hissə silinməyibsə, deməli, burada bunun altı boş imiş, altında şəkil yox imiş. Amma yuxarı hissə silinibsə, deməli, burada onsuz da bir xəttim var imiş ki, bu xəttlər üstə düşüb və bu hissəm silinib məndə. Eyni zamanda sola belə bir xətt əlavə olunubsa, deməli, bunun solunda belə bir xətt var imiş. Figurumuz olacaq bu şəkildə. Mən indi baxın, bu xətti gətirib bunun üstünə çəksəm, üstə düşən hissəm nə olacaq? Silinmiş olacaq. Deməli, xəttimiz olmalıdır. Sol yuxarıda belə bir kvadrata bənzər figur, o da harada var? B variantında var. Deməli, doğru cavabımız olur B. 40 nömrəli suala baxırıq. Deməli, yerinə qiymət qoymaq olar, əvəz etməklə hesablamaq olar. Hansı artıq bizə uyğun gəlmiş olacaqsa, onunla hesablayacağıq. Gəlin figurları hərflərlə adlandıraq. Məsələn, buna deyək A, buna deyək B, buna deyək C. İndi bu zaman çarpaz vursaq nə alınır uşaqlar? A vurulsun C bərabər olur B-nin kvadratına. Məndə bu A hərfidir, bu da B hərfidir. A ilə B-nin cəmi 30-dur. C-dən də mən B-ni çıxanda 9 alınır. Burada vurmanı həyata keçirək, ola bilsin buradan da bir qayda-qanunluq gəlib ortaya çıxsın. Vurmanı həyata keçirsək, biz buna demişik B, buna demişik nə? A, buna da demişik yenə B. O zaman nə alınır? B vurulsun A, çıxılsın B kvadratı, çıxılsın 9C. Ümid edirəm bu 9-u düz düşüb bura. İndi B kvadratı nəyə bərabərdir? A vurulsun C-yə bərabərdir. Buradan irəli getmək olarmı? Gəlin yoxlayaq. Alınmasa yenə qiymət qoyarıq ya və ya əvəz etməyini yazarıq. Deməli AB çıxılsın. B-nin kvadratı nədir? AC-dir. AC minus 9C. Baxsaq ki, burada nəsə əldə etmək olar. Əslində nəsə əldə edə bilməyəcəyik buradan. Məcburuq yerinə ya qiymət qoyaq, ya əvəz etmə həyata keçirək. C minus 1-dən irəliləmək olar. Baxın, C-dən B çıxıb 9 almışamsa, elə minimal qiymətdən hesablayıram. Bu 1 olsa, məsələn, bu 10 olsa, görə ödəyərmi? Bu 1 olsa, bu gərək 29 olsun. Amma 29 nəyəsə bölünməyəcək deyə, burada bu bölməni həyata keçirə bilməyəcəm. Yəni 29 bölünsün 1, 29-a bərabərdir. Burada yəni 29 nisbətini ala bilmərəm. Deməli, bu 1 olmaz. Daha sonra 2 ilə yoxlasaq, alınmasa əvəz etməklə yoxlayarıq. Amma yerinə adətən qiymət qoyanda daha sürətli çıxır. 2 qoysaq, burada 11 alınar. 2 qoymuş olsaq, burada 28 alınar. Yenə burada nisbətdən böyük ehtimal nəsə çıxmayacaq. Çünki 11-i 2-yə bölmək olmur. 3 qoysaq, bu 12-dir. Aha, 12 3-ə bölünəcək. Bu 12 olsun. Daha doğrusu bu 3 olsun, bu 12 olsun. İxtisar gedəcək burada. Amma ödəməyə bilər yenə dediyimiz kimi. Bu 3 olsa, bu 27 olsa. 27 bölünsün 3. Baxın, nisbət alınmır. Deməli, doğru deyil. Ən yaxşısı gəlin, yerinə qiymət qoyaq, hesablayaq uşaqlar. Belə işimiz daha çətin olacaq. Yerinə qiymət qoyub hesablamış olsaydıq, bu daha doğrusu əvəz etməklə hesablamış olsaydıq, bu A idi, bu B-dir, bu da bizdə C-dir. İndi nə almışdıq? AC hasili bərabərdir B kvadratına. Ən yaxşısı gəlin əvəz etməyə həyata keçirək. Deməli, mən baxın bunları alt-alta yazıram. A plus B bərabərdir 30-a. C minus B bərabərdir 9-a. Tərəf-tərəfə toplasaq, burada B-lər getdi 0-a. A-nın üstə C gələndə nə alınır? 30-un üstə 9 yazsam 39 alınır. Deməli, bunu tapdıq ki, 39-dur. A plus C bizdə 39-dur. Bir əvəz etmə həyata keçirək buradan. Əvəz etmə həyata keçirə bilmək üçün
Burada nə etməliyik? Hamısını ya B-yə, ya C-yə, hər hansı birinə gətirilmiş olacaq. Yəni hamısını B-yə gətirək. Biraz riyazi üsulla getmiş olacaq. Təəssüf ki, burada qiymətlər elə verilib ki, biz bunu şifahi olaraq düşünüb tapmağımız çətin olacaq. Daha çox riyazidir. Məsələn, hamısını B-yə gətirmiş olsaq, A nəyə bərabərdir buradan? A bərabərdir 30 çıxılsın B-yə. Burada yerinə yazacağım. 30 çıxılsın B, A-nın qiymətidir, vurulsun. Bəs C nəyə bərabərdir? C bərabərdir 9 plus B-yə. Baxın, bu C-nin yerinə də burada yazıram 9 plus B. Bərabərdir B kvadratına. Buradan artıq biz B-nin qiymətini tapa bilərik. Özümüzdən düşünə bilərik. Təəssüf ki, biraz çətin də dedilər, böyük dedilər və ya bu tənliyi həll edərək də tapa bilərik. Vurub atsaq nə alınacaq? 270 plus 30B minus 9B minus B kvadratı bərabərdir B kvadratına. Sadələşdirsək nə alınır? 2B kvadratı. B kvadratını atıram sağ tərəfə. Çıxılsın 30B-dən 9B 21B, sağ atında mənfi 21B. Çıxılsın 270 bərabərdir 0-a. Buradan B-nin qiymətini hesablamağa çalışacağıq indi. Və ya yerinə qiymət də qoymaq olar əslində. Mən ayrıca B-nin qiymətini hesabladım deyə birbaşa yazıram. 18 alınır. Təbii ki, imtahanda sizə bu qədər tənlik formasında həll olunan bir sual düşməyəcək. Bu sualı mən burada salarkən tənliklə həll etmədən həll olunacağını düşünürdüm. Amma təəssüf ki, burada tənliklə həll etmədən bu sualın yerinə qiymət qoyaraq və hər hansı bir məntiqi üsul axtararaq tapmamız demək ki, mümkünsüzdür. Qiymət qoymamız ədədlərə baxın. Ədədlər o şəkildə ədədlərdir ki, onları düşməyimiz çox çətindir. Yəni imtahanda bu şəkildə olmayacaq. Bundan rahat olun. Amma müəyyən qədər hesaplamanı bilmək lazımdır. Deməli, B-nin qiyməti 18 olsa, burada yazdığımız tənliklərdən digərlərində qiymətini tapmaq olar. Gəlin baxaq. Əgər B 18-dirsə, A-nın qiyməti necə olacaq? 12 olacaq ki, 18-in 12-ci cəmi bizə versin 30-u. A olsa 12, gəlin görə ödəyəcəkmi? B 18 olsa, B olsa 18. Məsələn, biz dedik ki, B 18-dirsə, C neçə olacaq? 27 olacaq ki, 27-dən 18 çıxım 9 alım. C olacaq 27. Həqiqətən 12-nin 18-ə nisbəti 18-in 27-yə nisbətinə bərabərdir. Hər iki tərəfə 6 ixtisar aparsaq, neçə qalacaq? 2 bölünsün 3 qalmış olacaq. Burada da 6-ya ixtisar, burada neçə ixtisar aparacaq? 9 aparacaq. 9-a ixtisar aparmış olsaq 2 bölünsün 3 alınacaq. Deməli, həqiqətən doğrudur. A-nın qiyməti də baxın, biz burada tapdıq neçədir? 12-dir. B-nin qiyməti 18-dir. Cəm 30-u verir. Hər hansı bir problem yoxdur. Amma dediyim kimi, biz bu tənliyi həll etmədən yerinə qiymət qoyaraq düşünməyimiz çox çətin idi. Bu halda indi gəlin hesablayaq şöyle burada neçə alınır? 18 dedik. Daha sonra buna 12 dedik. Buna yenə neçə dedik? 18. Buna da dedi 27. 12-dən 18 çıxanda mənfi 6. Mənfi 6-nı 18-ə vuranda 60. 48. Alınır mənfi 108. Çıxılsın. 9-u da 27-yə vuranda 3 yazaq 6-ya da 18. 6-ya da 24. 243. Bunları da toplamış olsaq bizə 351-i vermiş olacaq. Mənfi 351. Cavab olur B variantı. Sadəcə dediyim kimi tənlik hesablamamızdan asılı idi artıq bu. Xüsusi bir məntiqi yox idi bu sualın. Növbəti 41 nömrəli suala baxırıq. W üstü x bizə 49-u verib. 49 nəyin qüvvətdir? Yeganə 7-nin kvadratıdır. Deməli W 7-dir, x 2-dir. X 2-dir, buraya yazıram 2-ni. 2-nin üstü y bizə neçəni verib? 32-ni verib sanki. Deməli y neçədir uşaqlar? 5-dir. Y 5-dir, x 2-dir. W bizdə 7 idi. Deməli 21 olması üçün z olmalıdır. 3 2 7 3 21-i versin. İndi x bizdə neçədir? X bizdə 2 idi. Y isə bizdə neçə tapmışdıq? Gəlin baxaq, y neçə tapdıq? 5 tapdıq. Y isə 5-dir. Z də bizdə 3-dür. 2 dəfə 5 10. 10 üstdə bizə neçəni verəcək? 10 üstü 3 bizə verəcək mini. Və ya elə 10 üstü 3 B variantı uyğun cavab olmuş olacaq. Bu nisbətən rahat idi. Fiqurun yuxarıdan görünüşü hansı variantda düzgün göstərilmişdir? Deməli, baxın. Bu sanki içərisi boş olan bir fiqurdur. Yuxarıdan baxıram və içərisi boş deyil. Elə bu şəkildə bir fiqurdur piramida formasında. Mən yuxarıdan baxanda bu qaranı 100% görəcəm. Yəni əsas birinci qaranı görəcəm. O halda Y-ni silirəm çünki mərkəzdə qara yoxdur. A-nı silirəm, mərkəzdə qara yoxdur. D-ni silirəm, mərkəzdə qara yoxdur. Bunları sildim. Qaldı B ilə C. Baxın, bu qara məndə bu ağı görməyimə imkan verməyəcək, bu qaranı görməyimə imkan verməyəcək. Amma mən baxın bu kənarlarda nəyə görəcəm? Bu ağ hissəni görəcəm. Deməli qara görəcəm, sonra qaradan sonra ağ gələcək. Ağdan sonra da baxın bu kənarlardan bu qaranı görəcəm. Sonra nə gələcək? Qara, ağ, sonra yenidən qara gələcək. O da hardadır? Baxın qaradır, kənardan ağdır, ən kənardan qaradır. Cavabımız olacaq B variantı. C-ni də artıq silirəm. C-də baxın ən kənar ağdır.
Amma məndə ən böyük fiqur burada nə idi? Qara idi. Mən yuxarıdan aşağı baxanda, baxın bu hissəni görəcəm artıq. Çünki bunun qarşısını kəsən heç nə yoxdur. Cavab olur B variantı. 43 nömrəli sual. Şəkil analizi ilə bağlıdır sual tipidir. Dedik ki, bu tip suallar işləyərkən variantlar arasındakı fərqə baxırdıq. A variantı ilə B variantı arasındakı bir fərqə baxıram. Məsələn, baxın uşaqlar. Solda olan bu xəttin burada yarımçıqdır, bu hissəsi yoxdur. Amma burada bütöv verilib. O xətt hansı xəttdir? Baxın, onun bir hissəsi buradadır, bir hissəsi buradadır. Mən bunları birləşdirəndə burada həqiqətən belə bir xətt alınır. Və həmin xətt baxıram ki, burada ümumiyyətlə verilməyib. Deməli, bütöv şəkildə burada verilməlidir. Ən sol tərəfdə şaquli xəttimiz. A-da yoxdur. Bu hissəsi yarımçıqdır daha doğrusu. Silirəm. Digər variantlarda hələ ki var deyə onları saxlamış olacağım. Sonra B ilə D arasındakı fərqə baxaq. Baxın, bunun üstündə oval belə bir fiqur var. Bu xətlərimiz əsas şəkildə, yəni bərabərin sonunda mütləq olmalıdır. Baxın, burada görürəm ki, var bütöv şəkildə. Və burada həmin xəttim mənim əyri xəttim verilməyib. Verilməyibsində verilməli idi. Baxıram ki, B-də verilməyib, B yanlışdır. Qaldı D ilə C və Y variantları. İndi C ilə D arasındakı fərqə baxmış olsam, baxın, ən mərkəzdən sol yuxarıya burada belə bir diaqonal xətt qalxıb, amma burada qalxmayıb bu diaqonal xəttim. Baxın, söhbət bundan gedir. Ən mərkəzdən sol yuxarıya qalxan diaqonal xəttimiz. Və bu xəttimiz baxıram ki, burada verilib. Verilibsə artıq cavab variantda verilməz deyildi. C-də verilib deyə C yanlışdır. Qaldı D ilə Y. Arasındakı bir fərqə baxıram. Baxın, ən aşağıda belə bir uzun xəttimiz var. Bunu da deyim ki, burada bizim fiqurumuz çox da sərgəli düşməyib. Məsələn, siz burada görə bilərsiniz ki, bu daha kiçik bir fiqurdur, bu daha böyükdür. Əslində eyni xəttlərdir. Sadəcə dediyim kimi bunlar fiqurlar çox yaxşı çəkilməyib. Və gəlib baxıram ki, bu xəttimiz burada uzundur, bu xəttimiz qısadır. Söhbət hansı xəttdən gedir? İlk növbədə ona baxaq. Baxın, əsas şəkildə bu var. Bir hissəsi buradadır, bir hissəsi buradadır. Mən götürüb bunu bura çəkmiş olsam, sadəcə bu şəklimiz biraz daha böyük şəkil olmalı idi. Baxın, mən bu xəttimi gətirib bura çəksəm, uzun belə bir xətt alınır burada. Və o xəttin sağ tərəfi var, sol tərəfi yoxdur. İndi necə olmalıdır? Sağ olmalı, sol olmalıdır, sağ olmamalıdır. Çünki bu xətt burada varsa artıq mənə verilməli deyildi. Hansısa variantımız da uzun idi. Y variantı uzundur deyə, yəni bütöv verilib deyə bunu silirəm. Doğru cavabımız qalır məhz D variantı. 44 nömrəli suala baxırıq. 392-dən 25 almışam. Dedik ki, operator suallarında rəqəmlərin sayı çoxdursa, onlara ayrı-ayrı baxmağa çalışacağıq. 3 vuracaq 9, 27, 2 çıxacaq 25. 6 dəfə 4, 24, 3 çıxacaq 21. 6 dəfə 3, 18, 1 çıxsa 17, 3 dəfə 4, 12, 6 çıxsam neçə qalacaq? 6 qalmış olacaq. Cavabımız olur A variantı 6. Deməli, mən nə etdim? Birinci 2 rəqəm bir-birinə vurdum, 3-cü rəqəmdə onlardan çıxdım. 45 fərqli variant müəyyən edin. Tirə yazılıb, sual yazılıb, nida yazılıb, defis yazılıb və 7 isə vergül yazılıb. Vergül. Biraz sildim daha rahat görəsiniz deyə. Deməli, fərqli variant hansıdır uşaqlar? Bilirik ki, defisdir. Nəyə görə defisdir? Tiredir, sualdır, nidadır, vergüldür. Bunlar durğu işarələrdir. Defis isə fiqurdur. Yəni, durğu işarəsi deyil. Ona görə fərqli variantımız D olacaq. Şərab, içki, maye. Şərab içkilərdən biridir. İçki də mayelərdən biridir. Qafiyə bəndlərdən biri deyil. Qadın insanlardan biridir. İnsan da varlıqlardan biridir. Cavabımız olur 46-da B variantı. 47-ci suala baxırıq. Yazıb ki, G və H-ın orta yaşı 20-dir. G plus H bərabərdir 20-yə. G və R-in orta yaşı 51-dir. G plus R bərabərdir 51-ə. R və H-ın orta yaşı 43-dür. R-in neçə yaşı var? R bərabərdir suala. Orta yaşlardan söhbət gedib səsində, baxın, orta yaş. Biz doğru yazmadıq bərabərliklərimizi. Biz dedik ki, G və H-ın orta yaşını tapıramsa nə edirəm? G plus H bölünsün 2 tapıram. Yəni, onları toplayıb sayına bölürəm. Bu 20-dirsə, G plus H buradan 40 olur əslində. Doğru yazaq. G və R-in orta yaşı 51-dir. G plus R-in orta yaşını tapmaq üçün onları toplayıb 2-yə bölürəm. Alınır 51. Deməli, bu zaman G plus R-in qiyməti neçədir? 2 vurulsun 51, 102-dir. R və H-ın orta yaşı R plus H bölünsün 2 bərabərdir 43-dürsə 86 olacaq R plus H. R plus H bərabərdir 86-ya. Nə edəcəm? Buradan əvəz etmə həyata keçirə bilərəm və ya hamısını alt-alta toplayaram. Hamısını alt-alta toplasam hərəsindən 2 dənədir. Baxın, 2 dənə G var, 2 dənə H var, 2 dənə də R var. 2 vurulsun G plus H plus R bərabərdir. Bərabərin sağını toplasam 102, 86, 188, 40 da burada 228 almış olur. Hər tərəfi 2-yə bölsək, G
G plus H plus R bərabər olur 2-yə bölsək 114-ə. Mən R tapmalıyamsa G plus H-ın onsuz da 40 olduğunu bilirəm. Baxın bu 40-dır. Buraya yazıram 40. 40-ın üstə R gələndə nə alınıb? 114 alınıb. Deməli R burada nə olmalıdır? 74 olmalıdır ki, cəmi 114'ü vermiş olsun, cavabımız olur A variantı. Həqiqətən baxın, indi gəlin görək doğru ödəyəcəkmi? R bizdə olsa 74, üstə mən 12 gəlsəm 86. H 12-dirsə və R 74-dürsə, 74-ün üstə nə gəlsəm 102 alınır. 40, 38 gəlsəm 102 alınmış olar. Həqiqətən 32 ilə 12-nin də cəmi bizə verməyəcək 40-ı. 40 dedik burada 50 alınır. Çünki doğru hesablamadıq ola bilsin nəysə. Bir daha baxaq aşağıki hissəyə. Əslində bu 38 yox 28 uşaqlar. 28 74 bizə 102-ni verir. Deməli bu 28-dir, bu 12-dir. Həqiqətən 40-ı vermiş olacaq. Deməli problem yoxdur. R isə də 74-dür. A variantı doğru cavab variantıdır. Növbəti 48 nömrəli sualımız mətnin məntiqi təhlilidir. Dimites bankında olan potensial bir qəbul sualıdır bu sual. Yazıb ki, ot, kol və ağac formasında olan it burnu, dəmirovotu, aloe, cökə və zoğal dərman bitkilərinin yerüstü hissəsi, yarpaqları, gülü və meyvəsi metozazın inkişafına qarşı nəysə, müəyyən nələrsə faydalıdır. Bir də uzun oxumayaq. Deməli, ağaclarımız hansılardır? İt burnudur, dəmirovotudur, aloedir, cökədir, zoğaldır. Bunlar nələrə faydalıdır və ya hansı hissələri? Bura hissə yazıram. Burada fayda yazıram. Və buradan da nə yazacağım? Formasını yazacağım. Forma. Belə bir cədvəl qurmağa çalışacağıq. Daha sonra cədvəl doldurmaqla sualın cavabını tapmağa çalışacağıq. Deməli, yazılıb ki, aşağıda yazılanlara sizin sual cavablandırın. Biogen stimulyar kimi istifadə olunan alo. Deməli, baxın, faydalı hissələri harda yazılmış? Daha doğrusu nələrə faydalı olduğu yazılmışdı harda? Burada. Metozazın inkişafına qarşı, skrobot əleyhinə, tərləmə üçün, iltihab əleyhinə və biogen stimulyar. Qısa şəkildə yazacağım. Deməli, alo bitkisi faydalı forma yazaq və ya fayda yazaq. Fayda yazaq, faydalı yazaq, faydalı. Bu şəkildə. Forma budur. Hara yazmalıyıq? Faydalı hissəsini. Qısa şəkildə yazıram biogen. Mən artıq bunu tapmışam, biogen stimulyarı. Sözlər də elə sözlər ki, oxumaqlı olmur normal. İkinci cümləyə keçirəm. Və nəyə faydalıdır? Yerüstü hissəsi faydalıdır. Yazıram yerüstü. Qısa şəkildə yeri yazıram. Biogen stimulyar kimi istifadə olunan alo və yerüstü hissəsi metozazın inkişafına qarşı istifadə olunan otlardır. Aha, yerüstü yazmıram. Diqqətli oxuyaq cümlələri. Biraz ağır bir mətindir. Diqqətli olmazsaq yanlışlığa yol verə bilərik. Burada 2 dənə bitkidən söhbət edir. Bir yazıb ki, biogen stimulyar kimi istifadə olunan alo bitkisi və ikinci bir bitki. Yerüstü hissəsi metozazın inkişafına qarşı istifadə olunan. Deməli, hansısa bitkinin yerüstü hissəsi metozazın inkişafına qarşı istifadə olunur. Bu getdi. Sonra və bunlar nədir? Hər ikisi otdur. Buraya yazıram forma baxımından. Hər ikisi buna otdur, bu da otdur eyni zamanda. Bunlar yazıram ot. Sonra cökənin gülü tərlənmə üçün istifadə məqsədi daşıyır. Deməli, cökənin gülü varsa, bu gül bitkisidir. Daha sonra gül bitkisi kimi yazmayaq bunu. Onun hissəsi yazaq. Baxaq görə hissə hissəsində gül varmı? Bəli, var. Deməli, cökənin gülü var. Və o tərləmə üçün istifadə olunur. Tərləmə yazıram bura. Qısa şəkildə. Növbəti 3-cü cümlə. Faydalı hissəsi meyvə olan zoğal. Deməli, faydalı hissəsi meyvədir zoğalın. Bura yazıram hissəyə meyvə. Meyvə olan zoğal və meyvələri iltihabın düşməni olan it burnu. Deməli, it burnu iltihabın düşmənidir. İltihab yazıram. Meyvələri yazdıq üçün, deməli, bunun da meyvə hissəsi bizdə nə olacaq? Faydalı hissə olacaq. Baxaq görək sayılar uyğun gəlirmi? 1, 2, 3, 4, 5 dənə bizdə burada anlayış verilib. Hissələrində isə 1 hissə, 2, 3, 4, 4 dənədir. Deməli, meyvə 2 dənəsinə uyğun gələcək. Həqiqətən it burnu və zoğala uyğun gəlmiş oldu. Bunları yazdıq. İndi yerüstü baxın. Harası bir yeri yerüstü hissəsini yazmalıyım. Buraya yerüstü yaza bilmərəm. Çünki burada biogen stimulyar əleyhinədir bu alo bitkisi. Mən deməli, yerüstü hissəsi nəyə uyğun gələcək və ya nəyə faydalı olacaq? Metozazın inkişafına faydalı olacaq hissəyə yazmalıyam. O da məcburən bura uyğun gəlir. Çünki mən yerüstünü buraya yazsam, o biogen hissəyə uyğun gəlir.
Məcburən yer üstünü yazmalıyam bura. Bura yazdım yer üstü. Bir dənə nə qaldı məndə uşaqlar? Diqqətlə baxaq. Yer üstü hissəsi getdi, gül getdi, meyvə getdi, yarpaqlar qalıb. Bura yazıram yarpaq. Və bilirəm ki, yer üstü hissəsi metozodazın inkişafına faydalıdır deyə bura yer üstü olan hissə yazıram metozodaz qısa şəkildə və bu bir otdur. Bura yazıram ot. Bu da getdi. Növbəti. İltihab yazmışam, metozodaz yazmışam, biyogen stimulator yazmışam və tərləmə lehini yazmışam. Bir dənə qalıb burada faydalı olma məsələsinə görə. Deməli, iltihab yazdıq, biyogen yazdıq, tərləmə yazdıq, skorbut yazılıb. Bunu yazaq. Skorbut daha doğrusu. Skor yazaq da qısa şəkildə. Bunları yerləşdirdik. Bir dənə nə qaldı bizdə? Formaları. Yəni otdumu, ağacdımı, koldumu bu qalıb. Bununla bağlı hər hansı bir məlumatımız varmı? Bəli, burada bir dənəsi var. İtburnu koldur yazılıb. İtburnu koldursa buraya yazıram kol. Və bir də nə koldur? Faydalı hissəsi meyvə olan zoğal və meyvələri iltihabın düşməni olan itburnu koldur. Deməli, bu ikisi koldur. Həm zoğal koldur, həm də itburnu. Burada yazıram kol. Əlimdə bir dənə ağac qaldı. Ağac da hara yazıram? Cökəyə yazıram. Bu da oldu ağac. Hamısını tapdıq. Biraz cümlələr ağır cümlələrdir. Amma ümumilikdə o qədər sətin bir mətn deyilmiş. Yazıb ki, dəmir robotunun istifadə olunan faydalı hissəsi hansıdır? Heç bu qədər getməyə ehtiyac yox imiş. Yer üstü hissəsiymiş. Dəmir robotunun istifadə olunan hissəsi yer üstü hissəsidir. Cavab olur məhz B variantı. Qəbula düşə biləcək bir sualdır. Çünki Dimi test bankında olan daha öncə qəbulda istifadə olunmamış bir sualdır. Yəni növbəti qəbullarda istifadə edə bilər. 49 nömrəli sual. Şəkil analizidir. 4 xətt burada, 3 xətt burada, 5 burada, 5 burada, 3 burada, 4, 4 və 4. Bu sualı səhv etmirəmsə təkrar olub. Artıq bir neçə dəfə istifadə etmişik bu sualı. Ona görə çox da üstə qalmayacağam. Biraz sürətli yazmağa çalışacağam. Deməli, diqqətlə baxmış olsaq uşaqlar. İpucumuz burada hardaydı? Məndə 4 dənə 4 xətli fiqur var. L-dir, D-dir, B-dir və T hərfidir. Bu L, D və B, 3'ü də bir-birinə bağlanıb. Amma bu T hərfi harda qalıb? Kənarda qalıb tək. Baxın, bir-birinə bağlanan 3 dənə 4 xətdən bunlardır. Bunlar bir-birinə bağlanıb, bu 4 xətli qalıb kənarda tək. Kənarda tək qalan hansı hərf idi? T hərfi idi. Deməli, sual şərəsi yenə olmalıdır T. Doğru cavabımız olur. Məhz C variantı. Artıq çox da üstə qalmıram. Çünki bu sual həm təkrardır, həm də şəkil analizi artıq bizim birinci cəhddə xüsusən iştirak etmişiksə mütləq şəkildə doğru yazmalı olduğumuz bir sual tipidir. 50 riyazi əməllərlə bağlı bir sual tipidir. Biraz qarışıq görünür, amma yazmağa başlayanda görəcək ki, rahatdır. Deməli, ürək işarəsi buradadır. Solu 3'dür, sağı 4'dür. Deməli, A-nın qiyməti 3'dür, B-nin qiyməti 4'dür. Bir kənardan yazıram ki, tam aydın başa düşəsiniz. 3, ürək işarəsi. Baxaq, çəkə biləcəkmi? Çəkə bilmədik. 3 ürək işarəsi 4 bərabərdir. 4 bölünsün. Deməli, qiymətləri yerinə yazıram. A-nın qiyməti 3'dür, B-nin qiyməti 4'dür. 2 dəfə 3 6, 3 dəfə 4 12. 4 bölünsün. 2 qara dairə. Daha doğrusu 2 dəfə 3 6. 6 qara dairə, 3 dəfə 4 12. 12'ye. Bu birinci tənliyimizdir. Daha sonra burada nə alınıb uşaqlar? 1 bölünsün. A operator B. İndi baxın. Solu nədir bunun? 6'dır, sağı 12'dir. Deməli, A-nın qiyməti 6, B-nin qiyməti 12'dir. Buradan yazıram ki, 1 bölünsün 6 qara dairə 12 bərabərdir. 3 bölünsün. Deməli, qiymətləri bərabərin sağında yerinə yazsaq. A 6'dır, B də 12'dir. 3 bölünsün 6. Bu operator bir X operator, ulduz operator deyəcəm. 6 ulduz 12. Ən sonunda burada hesablayacağıq. İndi baxın. Solu 6, sağ 12'dirsə bu olacaq 6, sağda olacaq 12. 1 bölünsün 6 ulduz 12 bərabərdir nəyə? Hesablayaq. Yenə 1 bölünsün 6'nın kvadratı plus 12'nin kvadratı. Hesablayaq. Baxın, 6'nın kvadratı 36, 12'nin kvadratı 144. 144'dən 36 bizə neçəni verəcək? 180 verəcək. Deməli, bu oldu 180. İndi baxın, kəsirlərin sürətləri bərabərdirsə, məxrəclər də bərabərdir. Deməli, bu məxrəc sürət hissəsini siləcəm. Birbaşa 6 ulduz 12 neçəyə bərabər olur? 180'ə. Deməli, baxın, 6 ulduz 12 180'dirsə, gətirib burada 6 ulduz 12'nin yerinə yazıram 180'i. Bu oldu 180. İndi burada ixtisarlarımı aparacağım. Bu hissəni artıq silirəm. İxtisar aparsam 3'dən 180 ixtisara gitsə nə qalacaq uşaqlar burada? 60'da 1. Yenə eyni qaydada sürətlər bərabər deyə bunları siləndə nə qalır? 6 qara dairə 12 bərabər olur 60'a. Deməli, mən indi burada 6 qara dairə 12'ni silirəm, yerinə yazıram 60. Yenə ixtisar aparacağım. İxtisar aparsam 4 ilə 60'ı neçə qalacaq burada? 4'ə ixtisar aparsam 15. 1 bölünsün 15 alınır.
İndi yenə sürətlər bərabərdir. Sürətləri silən kimi nə qaldı? 3 ürək işarəsi 4-ün qiyməti nə oldu? 15 oldu. Deməli cavabımız olur D variantı 15. Biraz qarışıq görünən bir sual idi, amma diqqətlə yazmağa çalışsaz bir problem olmayacaq. Sadəcə bilmək lazımdır ki, kəsirin sürətləri eynidirsə, məxrəclər də eynidir. Yəni birləri mən siləndə deməli məxrəclər 3 ürək işarəsi 4 15-ə bərabər olmuş olur. Bununla da bu 50 suallıq testimizin izahının sonuna gəlmiş olduq. Yenə növbəti günlərdə bu şəkildə izah videolarımıza davam etmiş olacağıq. Növbəti izah videolarında görüşənə qədər hələlik.